Başlayaq. Gittik. Biznesiniz üçün kölgəlik sistemləri yaradan Smart 10 şirkətinin sponsorluğu ilə verilişimiz davam edir. Dəyərli dostlarım, salam. Hər birinizi kanalımızda görməyimi çox şadım. Bugünlərim sizinlə, yenə də mən, Aytən. Bugünkü verilişimizin qonağını təqdim etməmişdən öncə demək istəyirəm ki, olur ki, bizim dişimiz ağrıyır, biz diş həkiminə gedirik. Olur ki, bizim ürəyimiz ağrıyır, biz can həkiminə gedirik. Olur ki, bizim ruhumuz ağrıyır və biz psixoloqlara müraciət edirik. Gözəl və özəl psixoloqlarımızdan biri Menora Psixologiya və Konsultasiya Mərkəzinin təsisçisi və direktoru, psixoloq Samirə xanım Bağırova. Samirə xanım, xoş gördük sizi. Xoş gördük. Özünüzü izləyicilərimizə necə təqdim edərdiniz? Sizinlə mən psixoloq Samirə Bağırova davam edirik. Samirə xanım, müsahibələrinizin birində belə bir ifadə işlətmişdiniz ki, bundan başqa sahələr üzrə çalışmışsınız və dediniz ki, artıq bir ildən hər şey son qoydum və yeni ildən özümə yeni həyat qurdum və məhz belə psixologiya mərkəzini yaratdınız. Nə baş verdi ki, birdən-birə bunu etmək qərarına gəldiniz və nə kimi çətinlikləriniz oldu? Deməli, Menora Psixologiya və Konsultasiya Mərkəzini əslində yaratmışdım. Sonra başa düşdüm ki, birinci o haqda məlumat verim də, ondan sonra başa düşdüm ki, özümü arxa planda qoymuşdum. Və bir mərkəz kimi, belə deyək, bir o qədər nə qədər sərmayə qoysam da və s. elədim reklamlara gördüm, bir o qədər də, necə deyirlər, işləyirdi işləməyinə, özü özünü bağlayırdı, lap belə sadə dillərini istifadə edəcəm. Amma digər ki, özüm olaraq bir şey əldə eləmirdim, heç bir qazanc falan əldə eləmirdim. Enerji çox sərf edirdim, bütün günü vaxt gedirdi, əziyyət çəkirdim, amma ortalıqda bir şey yox idi. Ondan sonra qərar verdim, bir il çalışdı və həmən müddətdə kurslar verirdim, seminarlar, konsultasiyalar, onlardan da əlavə olaraq üstəlik universitetlərdə tələbələrlə görüşürdüm, onlarla işləyirdik, seminarlar falan təşkil edirdik. Yəni, enerjim çox gedirdi, əziyyət çox çəkirdim, ortalıqda bir şey yox idi. Ondan sonra düşündüm ki, bir il işləyəndən sonraki, yəni, özümü qabağa verim, artıq bir psixoloq Samirə Bağırova kimi tanısınlar. O yüzden artıq Menoranı psixoloji mərkəzi belə deyək ki, bağladım və yalnız işləməyə başladım. İşçilər də, belə deyək ki, onlarla da danışdıq. Hətta orada tələbə işçilər götürmüşdüm özümdən. Onların da mənim ümumiyyətlə arzum budur ki, buydu ki, bu tərəfdən başladım ki, yeni yetmələrlə onları motivasiya edici, özlərini inkişaf elətdirə bilsinlər falan. Yəni onlarla da çox xoş sağollaşdıq və tək başına qərar verdim ki, artıq bundan sonra tək başına. Amma necə gəldim bu sahəyə? Çoxları bəli bu sualı verirlər. Hər bir insanın doğuşdan bir istedadı var. Ümumiyyətlə, bacarıqsız insan yoxdur. Onu sadəcə tapmaq lazımdır. Bəzən olur da mənə müraciət edən insanlardan ki, mənim heç bir bacarığım yoxdur və hətta belə o keçən səfər o mən taksidə gedəndə bir taksi rubrikası da var. Açıram hərdən sürücülərlə söhbət edirəm. Deyir, mən fərasətsizəm. Heç bir şey bacarmam. Ola bilməz, belə bir şey yoxdur. Hər bir insanın nəyisə var. Sadəcə onu inkişaf elətdirmək lazımdır. Məndə isə uşaqlıqdan müşahidəçilik var idi zaten. Mənim professorum Ertuğrul bəy. O dedi ki, sən zaten artıq bu cür yaranmısan, dünyaya gəlmisən. Və o müşahidəçilik məndə həmişə davam edirdi. Mənə maraqlı idi insanların bədən dili. Bu hərəkətdən istifadə edirsə, görəsən nə düşünərək bu hərəkət əmələ gəlir. Daha sonra üz cizgiləri və belə özüm üçün inkişaf elətdirirdim. Amma heç ağlımda belə yox idi ki, bir zaman gələcək mən psixoloq olacaq. Çox sahələrdə çalışmışam, satıcılıqdan tutmuş, menedjer, administrator, hətta xadimə belə çalışmışam. Ondan sonra, yəni, təyyarə bələdçisi uzun illər çalışmışam və gəldim sonunda belə bir qərar, bir boşluq oldu əslində. Bir dönəm ümumiyyətlə işləmədim. Hə, bir də xatırladım, təyyarə bələdçisindən sonra bir şirkət rəhbəri çalışdım. Və bir boşluq getdi, belə deyək də, ofis işi idi deyə biraz mənə maraqsız gəldi son işim. Yaxşı iş idi hər bir şey, amma ki, yəni mən monotonluğu sevməyən biriyəm, bir də bu var. O yüzden bir o boşluqda oturdum, bir düşündüm də nə ola bilər. Bu olmuşdu, yəni çevrəmdə də xanımlar, rəfiqələr. Uzun müddət zaten eşidirdim, deyirdilər ki,
sənə yaraşar psixoloqluq. Gözümə durmuşdu oxumaq, təzdən nəyisə başlamaq, yenə də oxumaq. Çünki elə mən bir neçə dəfə təhsil almışam, ali təhsil ilə. Ona görə bir gün qərar verdim ki, yox, artıq start vermək vaxtıdır və nədənsə başlamalıyam və qərar da verdim ki, psixoloq. Amma birinci uşaq psixoloq olaraq düşünmüşdüm. Autizm sindromu uşaqlardan çalışmaq. Sonra bu işin üstünə gələndə artıq qərar verdim, oxumağa getdim Ankara'ya. Orada çalışdım da, qoyulan psixiatrik xəstəxanada çalışdım, evdoğumun yanında. Və bu gəldim və anladım ki, mən daha çox meyilliyəm böyüklərlə çalışmağa. Məndə biraz analitik, psixoanalitiklik var, yəni fəlsəfi fikirlər, dərinə getmək, o zəncir var, onu tapın, çözün. Bu mənə daha vaxtım ki, həz verməyə başlayır bu iş. Və beləcə start verdik, təbii ki, çətinliklər çox oldu. Gəlib psixoloq Samira Bağrova olana qədər əməlli bir yol qət etdim. Və hətta onu da deyim ki, an oldu ki, hər kəs üstümə düşdü, baxmayaraq ki, deyiblər səndən yaxşı psixoloq alınar. Amma zaman gəldi ki, hətta öz ailəmin içində, anam, rəfiqələrim belə mənə dedilər ki, sən də iş tapdın da, oturdun, getdin, özünə sənət tapdın bu yaşda. Yəni, bilirsiniz necə oldu? Bu menora bağlandı, pandemiya başladı. Ondan sonra elə bir vəziyyət oldu ki, kaşlökümü açırdım, qəpiyim belə yox idi və biraz da bu qürurumuz var bizim. Heç kimə bildirməmək, heç kimə ağzı açmamaq. Hər kəsin də bir tərəfdən üstümə gəlməsi belə öz-özümə fikirləşdim ki, yəni doğrudanmı mən səhv seçim eləmişəm? Amma o seçimi etməmişdən qabaq bir plan yazmışdım, bir plan qurmuşdum ki, mən bu cür başlayacağım, bu olacaq, bu olacaq. Və o cür şəkildə davam etdi də, amma ortalıqda o boşluğu nəzərə almamışdım, uğursuzluğu. Yəni, otururdum günlərlə fikirləşirdim, hər kəsdən uzaqlaşdım, dedim, heç kimin mənimlə işi olmasın, xahiş edirəm. Mən biraz düşünməliyim. Və o düşünmə ərəfəsində mən bir qərar verməliydim. Ya mən bu işi davam edirəm, və yaxud da tamamilə başqa bir şey düşünməliydim sahəyə getməkdən ötürü. Bütün o oxumaqlarım, bütün o ölkədən kənarda, Ankara şəhəri mənim üçün biraz sıxıcı şəhər idi. Mən megapolis sevirəm və o bir illik əziyyətin, ortaya qoyulan sərmayə, həm də maşınım, belə deyək, kreditdə olan bir maşını satmışam, oradan nəsə cüzi bir pul qalıb onun sayəsində eləmişdim və o da bitib, ortada heç nə yox. Yəni, fikirləşirdim, atım, yoxsa başqa sahə nə seçə bilərəm? Artıq onu düşünürdüm və bir 3-4 gün tək qalmışdım. İçimdən mənə bir səs dedi ki, yox, sən davam eləməsin. Sən elə bu işi bir davam elə və kimsəni dinləmə. Və oturdum, o qədər baxım, reklamlar, o boyda mərkəz, hamısı boşda, yəni hər şeydə pulda deyil. Ona görə bir gün sadəcə oturdum, fikirləşdim ki, oturum bir video çəkin, elə belə ağlıma gəldi ki, görək, vaxtımız boş keçməsin deyə. Və bir video mənim bütün həyatımı dəyişdi. Yenə baş-başayıq. Yalnızlıq və mən. Sözlər də acizdir səssizliyimdən. Gülüb danırsam da, yaşasam da mən, hər gecə ölürəm sənsizliyimdən. Gülüm, bir bilsən necə də həsrətindəyəm. Aradan bu qədər illər ötsə də, yaş üstə yaş gəlib gənclik keçsə də, boy buxun bükülüb görkəm düşsə də, adın ürəyimdə yaşadıram mən. Bir bilsən necə də həsrətindəyəm. Biz ki bir yerdə yaşlanacaqdıq. Hər şeyi birlikdə adlayacaqdıq. Nə deyim taliyə, bu qismətə mən? Bu gecə yenə qəm gəmisindəyəm. Gülüm, bir bilsən necə də həsrətindəyəm. İş həyatımı belə deyək. TikTokdan çəkilən bir video, hansı ki paylaşım elədim. O vaxt özü bir dəqiqəli idi, sonradan axı 3 dəqiqəli falan verirlər. O səs timbri, sən demə bunu lazım imiş göstərməyə, sonra da insanlardan eşitdim ki, sizin səsiniz hüzur verir, özünü təqdim etmə. Elə onu fikirləşdim ki, psixoloq kimi davam edirəmsə, onda necəsə bir təqdim etmə olmalıdır.
Sizinlə mən psixoloq Sandra Bağrova davam edirik. Onu elədim və mən şəhər o filmlərdə olur, bəli. Dünyaca məşhur olan ulduzlarda. Mən bir də baxdım ki, artıq hamı məni paylaşır, bütün səhifələr. Birdən-birə zəng gəldi televiziyanın birindən ki, sizi canlı efirə çağırırıq səhər verilişinə. Adətən insanlar yəni özünü reklam üçün pul ödəyirlər. Yəni mən onlar özləri mənə maşın göndərdilər televiziyadan. Ki bu mövzunu danışacağıq, bu dəqiqə insanların ehtiyacı var. Mən də çıxıram, sonra mənə dedilər 2 aylıq müqavilə bağlayaq, davam eləyək. Yəni özüm özümə şokda qaldım ki, bunu eləmək lazım imiş. Biz adətən çətinə qaçırıq axı. Bəli. Heç ağlıma gəlməz ki, o son uğurun son addımında çox adi bir şey deyənir ki, onu da tatbik gətirmək lazımdır, səbir eləmək lazımdır. Belə gəlmişəm. Baxın, əslində sizin video çəkib paylaşmağınız elə-belə olmadı da. Sizin özünüzə məxsus yolunuz olub. Mən sizin danışıq tendiriniz, həqiqətən də mən özüm belə olsa izləyirəm sizi. Əlbəttə dediklərinizdən daima faydalanıram. Bir çox vaxt, çox vaxtda qulaq asıram. Amma sizin pozitiv enerji ötürməyiniz bu insanlara çox lazımdır. Çünki biz istər sosial şəbəkələrdə, istərsə çox deyək ki, çox adi vaxtlarda televiziyanı belə açanda neqativlərlə rastlaşırıq və heç kəs neqativi görmək istəmir. Yəni, reallıq da olsa istəmir, yəni görmək. Çünki bu bizə daha çox pis təsir göstərir. Pozitivlik hər zaman dəbdə olan bir duyğudur. Həmişə, əsrlərcə bu dəyişmir. İnsanlar pozitivlik maqnit kimidir, insanları özünə çəkir. Uğurun ilk qaydasıdır. Samirə xanım, mən əlbəttə vəsaitə də gələcəkdim, siz artıq ona cavablandırdınız. Bəlkə də qeyd etdiyim kimi, verilişin əvvəlində bizim həkim tanışlarımız, dostlarımız var. Onlar bəzən şikayət edirlər ki, kaş ki, mən həkim olmazdım. Soruşanda ki, niyə olmaq istəmirdim? Deyir ki, o xəstəliyin başlanma səbəbindən, yaranmasından ta axırına kimi biz bunu müşahidə edə bilirik və bu bizdə və yaxud da övladlarımız üçün narahatçılıq hissidir və günlərimizi, aylarımızı itirə bilirik. Və adi insanlar isə belə deyirlər, o deyir, ya var, ya yoxdur. Amma siz, misal üçün, necə olub, psixolog olmağınıza görə peşman olmuşsunuz mu ki, kaş ki, psixolog olmazdım, insanları bu qədər tanınmazdım? Yəni, ümumiyyətlə, baxın, belə bir deyim var. Əslində, çoxları bunu istifadə edir və əvvəl də kimsə indi bu məşhurlardan deyib və hər kəs təkrar edir. Mən çalışdıqca bir daha əmin oluram ki, məsələn, deyirlər ki, elə bir iş sahə seçməlisən ki, o işindən həm zövq almalısan, o sənin xobbin də olmalıdır və eyni zamanda işin olmalıdır ki, ondan da pul qazanasan. Amma zamanla mən bununla razılaşmıram. Çünki, gəlin belə düzünü danışaq da, axı hər kəs arzuladığı işdə işləyə bilmir. Yəni, o yoxdur belə. Hər kəsdə yoxdur o şans ki, mən bunu arzulayırdım, sevdiyim işdə işimdən həzz alıram, belə deyək. Bəli. Amma hər bir işi sevdiyin işə çevirə bilərsən. Çünki ən azından sənin pulun gəlir, sən əziyyət çəkirsən, yəni bu düşüncədən yanaşsan ki, bəli. Mən hər gün dururam, işə gedirəm, vaxtını ayırırsan ora və burada mənim pulum gəlir. Gələn o pulla mən yaşayışımı təmin edirəm və artıq mən bu işə minnətdar olmağı bacarmalıyam. Və mən işimi nə etməliyəm? Maraqlıya çevirin. Necə edeyim ki, mənim işim maraqlı keçsin günüm. Bu insanlarla bir görüşmədə mən onsuz da bilirdim artıq ki, yəni psixologiya elə sahədir ki, heç kim gəlib xoşbəxtliyini paylaşmır səninlə. Hamı gəlir bədbəxtliyini paylaşmağa və yaxud da hansı bir travmasının, sindromunun hekayəsi. Hərənin öz həyat hekayəsi var. Və buna hazır idim öncədən. Amma təzə-təzə vaxtlarda başlayanda bir olurdu, depressiv hallar olurdu. Çünki normalda bir insanın bir psixologa ehtiyacı varsa, bu doğrudan da qayda ilə hər bir psixologun 2 psixologa ehtiyacı var. Və bu düz sözdür. Bəzən zarafata mənə kommentlərdə, şərhdə bildirirlər ki, sizin özünüzün psixologa ehtiyacınız var, deyirəm, ola bilər. Mən insanam. Sahə psixologiya sahəsidir, amma mən insanam. Ona görə olur ki, mən də müraciət eləyə bilərəm. Heç də bu qaçılmaz bir şey deyil, yəni. Və amma zamanla təcrübə topladıqca artıq sən bloklamağı bacarırsan. İndi başqalarını bilmirəm həmkarlarımda. Mən artıq o tərəflərini başladım öyrənməyə ki, mən necə edə bilərəm ki, çünki ola bilər çox ağır bir hekayə dinləyə bilərsən və o fikir səni buraxmır. 3 gün, 5 gün, 1 həftə və artıq səndədir, bu beynində fırlanır. Mən artıq başa düşürəm ki, bu normal deyil, artıq mənim beynimdə mərkəzə gəlib. Ona görə mən başladım onun bloklama tərəflərini öyrənməyə.
Artıq onu belə deyək, bir iş halına keçib. İşdə girdim, məsələn, otağıma, ofisime daxil oluram və insanla onunla empati qurub onun kimi yaşayıram o duyğuları. Çünki empati qura bilməsən, sən heç bir zaman insanı hiss edib ona yardımcı ola bilmərsən. Onu hiss edirəm, işdən çıxıram, qapımı bağlayıram, orada qalır. Onu saxlamağı öyrəndim nəhayət. Ən yaxşı tərəfi də deyərdim ki, bu da bir çoxlarımız bunu bütün işlərimizdə bacarmırıq. Olur ki, işi biz ev aparırıq. Bu da çox yanlışdır. Amma onu da qeyd edelim ki, bir daha ki, yəni hansı işdə işləməyimə baxmayaraq, bax bayaq sadaladığım bütün işlərdə hamısında uğurlu olmuşam. Satıcı olmuşamsa, məni qaldırıb administrator qoyublar. Məsələn, bir mağazanın mənə artıq veriblər. Çünki sevmirdim işimi. Durum, deyim ki, səhər çox əziyyətli iş idi və o vaxt qəsəbədə yaşayırdım. Dur, oradan gəl, saatlarla vaxt gedirdi, gecəm bir aləmi qaydırdım evə. Çətin idi hər gün ayaq üstə. Amma belə deyək ki, mən buradan pul qazanıram axı. Vaxtım gedir dəyərləndirməliyəm. Ona görə çalışırdım, yaxşı göstərim. Onda da pozitiv olurdum. Ümumiyyətlə, həmişə pozitiv düşüncəli, pozitiv ruhlu biri olmuşam. Və belə deyib, bu mənim vəzifəmə təsir göstərirdi, işim qabağa gedirdi. İşimlə aslı olmayaraq onu maraqlı etmək bizim əlimizdədir. Bəli, tamamilə razıyam sizinlə. Nəhayət ki, mən düşüncələrimi sizə yetişdim. Çünki adət oyunumuzda belə, biz gəlin masasında oturanda, biz gülürdük, şənlənirdik, ələnirdik. Bizim qohumlarımız bizə deyirdi ki, gülmə, ağır apar özünə. Qız gəlin xaylarısın. Mən dedim ki, niyə qoyun oynayaq da? Sağlıq xoşbəxt günüdür. Haçan mən oynayacaq. İki sevgili birləşibdir. Haçan oyuncə qoyun oynayayım da olmaz. Öz vaxt rapordu. Həmin deyir sevimli. Samirə xanım, çox təsadüfən bir dəfə verişlərin birində belə bir söz ifadə yadımda qalıb ki, bəzən qadınlar bilmədən illərlə depresiyada ola bilərlər. Amma heç özləri də bilmirlər. Və onlar bundan çıxış yolunu tapa bilmirlər ki, biz cəmiyyətimizdə belə qadınlar özlərinə qəsd edən və yaxud da uşaqlarla pis rəftar edən qadınları görürük. Amma danışdırdıqda baxırsınız ki, onlar əslində belə deyirlər. Amma nəsə təsir edib onlara, bəlkə bir söz cümlə. Ümumiyyətlə, insan necə bilə bilər ki, o depresiyadadır? Bəlkə qadınlara aid deyil bu, xanımlara deyil, bəylərə də aiddir. Çünki gəlirlər, mən də müraciət edirlər. Depresiyanın bir neçə növü var əslində və həmən o biri də budur ki, ən çox suisid edən insanların yaxınları gəlib deyirlər, intihar edən insanların yaxınları ki, bizlə gülürdü, danışırdı, çox pozitiv idi və bir saatdan sonra insan gedib intihar edib, məsələn. Bu gizli tərəf, özünü göstərmirdə. Yəni, depresiya deyəndə insanların gözündə ağlamaq, sızlamaq, qaraya bürünmək, evdən çölə çıxmamaq, heç kimdən ünsiyyətə girməmək, belə bir fikir yaranır da, adətən belə olur. Amma bunun da bir başqa bir tərəfi var ki, insan göstərmir duyğularını heç bir şəkildə, emosiyasını kimsə ilə paylaşmır. Orada artıq, yəni, onu yaralayan mı deyim, daha ağır bir duyğusu ola bilərmi, və yaxud da deyirlər, məsəl üçün, səbəbsiz. Səbəb yoxdur, hər şeyin bir, hər niyənin bir çünkisi var həmişə deyirəm. Niyə? Çünki. Və mütləq o, məsələn, bir az yaşlı uşaq, 13 yaşında bir kiçik yeniyetmə oturub ailəsi ilə, bu yaxınlarda mən valideynimi qəbul elədim, o ailəsinə zarafat eləyib, deyib, gülüb, hər bir şey. 2 saatdan sonra görüblər ki, bölgələrin birində olub ki, asıb uşaq özünün. Və heç kim buna cavab tapa bilmir. Mən düşünürəm ki, uşağın deyə bilmədiyi, 13 yaşında bir uşağınla ya təcavüzə uğrayıbdır və yaxud cinsi istismara uğrayıb ki, duyğularını, emosiyalarını göstərə bilmir və suizid edən insanlar ilk dəfə, daha doğrusu, bir siqnallar ötürür. Əslində, insanlar başa düşmür. Məsələn, danışırdı ki, bizlə şəkil çəkdirdi və yaxud səbəbsiz hədiyə verə bilər və yaxud da belə zarafatçasına sağollaşa bilər, məsələn. Amma səbəbsiz yerə bir insanın depresiyada olmağı yalnız ola bilər, heç bir qlobal hadisə baş verməsə belə, ola bilər ki, monotonluq, həyatında heç bir dəyişiklik yoxdur. Uzun illər insan ancaq hər gününü eyni gün yaşayır. İndi xanım dediniz, hər gün xanım yuxudan durur, səhər uşaqlar ailəsinin yeməyinə hazırladı,
tutaq ki, ev işini gördü, yenidən yemək hazırladı, yenidən iş gördü, axşam hansısa bir filmini izlədi, başqa heç bir şey yoxdur. Heç bir dəyişik, ailəvi istirahət günləri yoxdur, ailəvi hansı bir yerə qonaq getmələri, ailəvi hansı bir bölgəyə dincəlməyə getməyə, ailəvi heç olmasa bir çıxıb parkda gəzməyə, indi kimlər deyir ki, maddi durumumuz yoxdur. Yəni, insanın həyatında heç bir dəyişiklik yoxdur. Və ayılır ki, illəri keçib və heç nə yoxdur yəni. Nə işində, nə özündə, nə... Ona görə mən bir şey deyirəm ki, normal bir insanın 5 məşğuliyyəti olmalıdır. Hobisi, kitab mütaliəsi tutmuş, ondan sonra heç olmasa idman hərəkətləri, ən azından rəfiqəsi olmalıdır. Yanlış bir söz var. Mən insanları özüm kimi bilirəm. Olmaz, bu özü yanlışdır. İnsanlar hamı eyni olsa maraqsız həyat olar. Sənin ətrafındakı insanlar fərqli olmalıdır. Qadın yaranıb dedikodu etməkdən ötürü. Sən bunu eləməsən, sən emosiyalarını çıxarda bilməsən, sən depressiya uğrayacaqsan. Sırf xanımdan danışırıqsa. Ona görə olmaz. Fərqli insanlar olmalıdır ki, danışıb hərəsindən bir şeylər öyrənib də o emosiyaları boşaltmaqdan ötürü. Budur, monotonluq. Səbəbsiz yalnız bu ola bilər. Bəs dediniz ki, bəylər də olur depresiyada. Bəylərin saçı ən çox depresiyaya düşdüyü hal. Məsələn, xanımlar başa düşürük, xanımların duyğuları daima hərəkət edir. Bəylərdə əslində bəylər gürüzə vermirlər öz emosiyalarını. Bəzən insan elə bilir ki, bəydaşdır. Bəylər daha ağır çəkir depresiyanı, nəinki xanımlar. Çünki xanımlarda duyğularını göstərmə qabiliyyəti olduğuna görə danışmaq, gülmək, ağlamaq, əsəbləşib qışqırmaq falan hər bir şəkildə emosiyanı ötürə bilər. Kişilər bir balaca kontrolda saxlayırlar o emosiyaları ki, çox yanlış olan bir cümləmiz yenə də var ki, uşaqlıqdan ki, kişilər ağlamaq, sən kişisən və çox yanlışdır. Bu kişi fərq eləmir, bu insandır. İnsandır, ürəyi var, duyğuları var və o emosiyaları çıxartmalıdır. Və onlar o illərlə bunu deyirlər, ona görə kişilər az yaşayırlar. Bu arada qadınlardan ürək dözmür. O yüzden onlar o qədər duyğularını kontrolda saxlayırlar ki, və daha tez depressiyaya düşürlər və daha ağır keçirirlər. Və üstəlik daha bir bəla odur ki, depressiyasını belə yenə də duyğu saxlayır, gizli də saxlayır, yenə də göstərmir. Amma onlarda ağır olur. Onlarda, məsəl üçün, depresiv apatiya hissi çox olur. Hansı ki, mən deyərdim ki, təhlükəli bir hissdir. Depresiyadan apatiya növü. Artıq heç bir şeyə reaksiya vermir. Heç bir şey, türklər demiş, umurunda olmur. Hər şey ona belə alır. Reaksiyası yoxdur. Ətrafda baş verən heç bir şey. Yəni, bitiribdir burada. Amma digər vaxtlarda depresiya uğramalarının hər halda bir səbəbi olur. Gənclərə nə tövsiyə edərsiniz? Yəni, yeni bu işə başlayan gənclərə neynəsinlər? Necə yollarını tapsınlar? Çünki asan da olmayıb. Siz sadaladınız hansı işlərdən keçmişsiniz? Biz də əlbəttə ki, bugün bu yerlərdə olmaq üçün müxtəlif sahələri, işləri görmüşük və bugün biz buradayıq. Heç nə asan deyil. Amma ona necə bilmədilər ki, biz yolumuzu belə getsək, düz olar, necə edək ki, yəni düzgün yola çıxa bilək? Belə deyək de, ümumiyyətlə fərdi inkişaf deyilən bir şey var. Mən onunla da razı deyiləm ki, bəzən getdi uşağım oxudu, bu qədər bal yoxdur. Hər şey də kitabda yazılmayıb. Ona görə uşağın bir həyat tərzi. Uşaq da deməyi sevmirəm. Hamı deyir də, mən də dilimə düşüb. Bir gəncin özünün bir təcrübəsi olmalıdır. Mən həmişə bir söz deyirəm, oxumuşdum bir yerdə, bunu yəni, təkrar edirəm. Uşaq gəlir ailəyə, valideynin borcu, onu yedirdin, içirdin, böyütdün, tərbiyə etdin, artıq sənin deyil. Və o, özü yoğrulmalıdır. Mütləq şəkildə hər hansı bir sahəyə gedirsənsə, amma yalnız müəyyən bir sahələr var ki, təbii ki, hansı məsələn həkimlikdir, bu cür sahələr var ki, orada çox bilik tələb eləyir. Təbii ki, kitabdır, biliklər. Amma bir çox sahələrdə konkret olaraq insan özünü inkişaf elətdir. Və bu da işə gəlmədən öncə, bax, tələbəlik ilində, mən artıq tələbəlik dövründən çalışmağa başlayırdım. Fərqi yoxdur, ay hansı iş olacaq. Yəni, özünü o işə verirsən, bunu bilirsən ki, bu gələcəkdə sənin artıq inkişaflı birisi kimi, fərd kimi ortaya çıxmağın deməkdir.
müxtəlif insanlardan ünsiyyətə girmək, dostluq əlaqələri qurmaq, tanışlıq əlaqələri qurmaq. Valideyn öz evladına güvənməlidir. Əgər onu çox kontrolda saxlayacaq, sıxacaqsa, demək, öz verdiyi tərbiyəyə güvənmir. O deməkdir. Uşağa güvənməmək demək ki, sən özünə güvənmirsən ki, sən uşağına doğru tərbiyə verirsən. O yüzden artıq məktəbi bitirdi, ailə təhsil qazandı və ya heç qazanmadı, fərq yoxdur, buraxmaq lazımdır. O səhv etməlidir. Səhv etməkdən heç vaxt qorxmamaq. Çünki səhvlər bizim təcrübələrimizdir. Ta kiçiyindən böyüyünə qədər. O etməsə, məsələn, bu sözü də qəbul eləmirəm, bəziləri deyirlər ki, mən başqalarının səhvinə baxıram, onlardan ibrət götürürəm. Onda sən qüsursuz olmağa çalışırsan ki, qüsursuzluq yalnız bir nəfərə aiddir. Onun görə mütləq sənsə, o artıq özü də bir səhv deməkdir. Necə ki, perfeksiyonizm sindromu, mükəmməlliyəçilik özü də sindromdur. İnsan mükəmməl ola bilməz. Almaz yanıla-yanıla, insan yanıla-yanıla mükəmməlləşir. Samirə xanım, biz ən çox sevdiyiniz kitab oxudu. Bunu mənə çox verirlər bu sualları mənə ki, sizin sevdiyiniz kitab nədir deyin. Belə deyək de, kitabdır, parfumdur, bu ətirdir, bunlar çox fərqlidir. Mənim sevdiyim kitabı, oxuduğum kitabı kimsə ola bilər, bəyənməsin. O qədər mənə məsləhət görülən kitablar var ki, mən oxumuşam, onu zaman etkisi kimi baxmışam. Ki, artıq bir də bir şey də var, bizim evdə, ailəmizdə kitab oxumağa çox önəm verilib uşaq vaxtından. Çox kiçik bir kitabxanamız var idi, atam da, anam da həmişə mütaliə ediblər və bizi də. Mən artıq hələ o dövrlərdə məktəbə gedəndə oxumağı, yazmağı bilirdim. Və kitabxanada orta məktəb kitabxanasıdır, ədəbi kitabları demiyorlar. Tələbə olanda da Axundov adına kitabxana, Sabir adına kitabxana, yəni bir çox kitabxanalara yazılmışdım. Və ona görə kitab elə bir məsələdir ki, məsələn, bugünkü gün oxuduğum kitablarda baxıram ki, zaman etkisidir. Çox nadir kitablar ola bilər, müxtəlif. Rus dilində, türk dilində, Azərbaycan dilində sırf psixologiyadan oxumuram. Çox belə mixdir mənim oxuduqlarım. Ola bilər bir kitabı oxuya bilərəm, orada hansısa bir cümlə ancaq yadımda qala bilər və salam. O yüzden bu barədə məsləhət vermirəm, amma onu deyə bilərəm və məsləhət sözünü də sevmirəm, qoy deyim. Onu deyə bilərəm ki, əgər beyninizin neyronlarını inkişaf elətdirmək istəyirsinizsə, ümumiyyətlə, yeni yetkilərdir, gəlir, hamıya aiddir bu. Çətin bir kitab olmalıdır, sizi düşündürməyə məcbur edən bir kitab olmalıdır ki, siz bir vərəqi oxudunuz və düşünürsünüz o vərəqdə nəticə çıxartmağa. Film izləyirlərsə, serial sindromu mən qoymuşam adını, seriallar beyni dondurur, çətin bir film, sürətli film. İzləməli olsalar fərqi yoxdur xarici filmlərdən, onu düşündürməyə məcbur eləsin. Və nə qədər düşünməyə məcbur olacaqsa, demək ki, o yaxşı bir şey ya izləyibdir, ya oxuyubdur. Samirə xan, baxın, insana təsir etmək üçün müxtəlif metodlar var ki, yəni bunlardan istifadə olunur. Elə bir çətin, qəliz pasiyentiniz olubmu, xəstəniz olubmu ki, onlara bu bildiyiniz metodların heç biri yaramıyor. Bəs onda nə inirsiniz? Bəyək ona görə qeyd elədim ki, hər şeydə kitabda yazılmıyor. Bu cür insanlar var və ona görə insanın özünün bir həyat təcrübəsi olmalıdır. Ona görə deyirdim, özünü fərdi olaraq inkişaf elətdirməlidir ki, bəzən insan gəlir, müraciət eləyən deyirik də, biz psixologiyada danışan, müraciət edən və heç bir şey keçərli deyil. Artıq orada sən öz bildiklərini, öz təcrübəni işə salırsan ki, mən nə edə bilərəm ki, bu insana, yəni gələn insana sənin işindəki yardım olmaq. Təbii ki, psixologiyada belə bir məsələ də var ki, sən hamıya kömək eləmək məcburiyyətində deyilsən, hamıya kömək eləyə bilmərsən. Ola bilər ki, insan gəlir-gəlir, yarı yolda özü buraxır seansları yarımcaq, onun verdiyi qərardır. Amma əgər müraciət edən insan daxildən özü də qərar veribsə ki, mən sizinlə axıra kimi gedəcəm, siz orada hər bir şeyi ortaya, keçərli olan hər bir metodu ortaya qoyursunuz artıq. Tək insana yardım etməkdən ötürü. Ona görə, yəni məcbur deyil ki, məhz kitabda yazılıb ki, bu sindromu bu metodla müalicə eləmək keçərlidir.
o qədər olub ki, mən özümdən kəşf elədiyim metodlar olub. Əsas odur ki, müsbət təsir olub, nəticə maraqlıdır. Bəli, nəticə maraqlıdır. Hər bir xəstəyə öz həkimini inandıqda, onun xəstəliyi də... Beyinlər barmaq izi kimidir, fərqlidir. İnformasiyanı hər kəs fərqli şəkildə qəbul edir və hadisələri də hər kəs çox fərqli şəkildə yaşayır. Kimsə nəyinisə itirəcək, böyük bir depressiyaya düşəcək, itkisi ilə barışa bilmir. Kimsə deyir ki, başıma sədəqə olsun. Okey, biz keçək testə suallarınıza, Səmirə xanım. Burada biz sizə suallar ünvanlayacaq. Çalışana qədər mən bunları testsiz ifadə edəcəm və sizdən də testsiz cavab gözləyəcəm. Adətən sualları mən verirəm. Uşaq vaxtı heç tanımadığınız birinə oyunla zəng etmişsiniz. Oyunla necə bir anlamadım. Uşaq vaxtı olurdu ki, zəng gəlirdi, o vaxt telefonlar təzə çıxandı, zəng gəlirdi bilmədiyin nömrələrə. Aa, bəli. Aynanın qarşısında oynamağı sevirsiniz. Çox. Samirə xanımın xəyali bir dostu varmı? Özü. İlk görüşdə başınıza gələn ən maraqlı hadisə. Deyə bilmərəm. Çox, siz deyən kimi onu xatırladım mənim gənc vaxtımda. Bir gerisini deyə bilməyəcəm. Deməli, bilirsiniz də bizdən ailə falan hamı ortaya düşür ki, ailə qurmaq vaxtındır. Gəl səni biri ilə tanış eləyək. Və adam xoşuma gəlmədiyindən, amma bilərəkdən eləməmişdim. Təsadüf nəticəsində çox biabırçı, qeyri-adi bir hərəkət baş vermişdi ki, mən hətta düşündüm ki, artıq bu insan məni istəməz. Əksinə amma deyirdi ki, evlənmək istəyirəm, xoşuma gəldi ki, olduğun kimisən. Bəs Samirə xanımın bugünə qədər eşitdi, ən cazibədar kişi adı? Rəis. Rəis. Xoşuma gəlir. Samirə xanım bir gün Bakı şəhər icra hakimiyyəti olsa, nəyə dəyişər? Artıq maşallah olsun, şəhərimiz belə deyək ki, günü-gündən abadlaşır, daha gözəlləşir. Hər halda yarım qalmış bir şeyləri bütövləşdirməyə çalışaram. Sizə görə güc nədədir? Güc insanın özündədir. Bəs Samirə xanımın gizli istedadı var mı? Mən universal adamım. Samirə xanım, ayrılana telefonla gedənlərə necə baxırsınız? İndi dəbdə onsuz da, amma zaman etkisidir. Yəni, mən qəbullanmıram, qoy bunu biraz geniş cavablandırım ki, müəyyən yerlər var ki, ayaq yolunda, misal üçün, çox oturmaq olmaz. Negativdən relaks almaq olmaz. Samirə xanım, daha gənclik illərində olub mu ki, siqaretin dadına baxmışsınız? Belə bir hadisə danışım sizə. Deməli, mənim 6 yaşım var idi, səhv eləmirəmsə. Mənim əmim gəlmişdi bizə qonaq və o vaxtları deyirdilər, bıxsaraldan siqaretlər, prima idi, astra idi, nə idi. Və mən görürdüm, bu kişilər hamısı çəkir, bu nədə axı bunu çəkirlər. Və nəsə belə bir, bilmirəm, hardansa xatirimdə qalmışdı ki, yəni siqaretin tüstüsünü içəri ötürmək lazımdır. Bunların da sən demə axı tüstüsü çox olurmuş falan. Bir gün mən bu siqaretin birini götürmüşəm və evdə heç kim olmayanda, indi yəqin bilmişəm də ki, olmaz da gizli şey, axı qadağan olunan şey daha şirin olur. Balkona çıxdım və mən bunu götürdüm. Güya ki, içəri çəkmək istədim tüstünü, mənim ürəyim getdi. Mən neçə dəqiqə orada huşsuz qalmışam, xəbərim olmayıb. O qədər özümü pisiz eləmişdim ki və ondan sonra mənim yanımda siqaret çəkən insanları mən qəbul edə bilmirəm. Əslində, bu mənim anamda da var düzdür. Bizim yanımızda siqaret çəkən insanlarda biz ürəyimiz buladı. Samirə xanımın restoranda ən son aksanta verdiyi bəxşiş nə qədər? Ən son, belə deyək də, restorana görə dəyişir bu. Kafe, restoran, lounge, ona görə dəyişir. Minimal ola bilər ki, 5 ola bilər. Maksimal ola bilər, 20 manat ola bilər. Yəni, lap belə bahalı bir yerdə otururamsa, 50-yə qədər ola bilər. Qalır. Okey, 7x9. Məndən belə şeylər soruşmuyum. Pas. Olub ki, uşaq vaxtı valideynlərinizdən pul oğuramısınız? Olub. Bəs istirahətə getdiniz, oteldən nə götürüb gəldiniz? Mən özüm-özümə bu yaxınlarda sual verdim ki, birdən məndən sual versələr ki, oteldən nə uğrayırsınız, belə deyək də, açıq şəkildə. Mən fikir baxdım ki, ancaq ağ şəfiklər götürürəm. Niyə? Evə usta falan gələndə, məsəl üçün, adına razıdır, bir dəfəlik istifadə olunması üçün verirəm. Təqdim edirəm, istifadə eləsinlər.
Belə bir şansınız olsaydı ki, bir günlük gözə görünməz olsaydınız, niyə yerdiniz, nə etmək istəyərdiniz ən çox? Yox, heç bir şey, heç belə bir fikrim olmayıb, düşünməmişəm də. Sizə görə əsr kişi xarakteri necə olmalıdır? Kişi kimi elə. Nə qədər güclü xanım olursa olsun, sözsüz ki, deyilmi, güclü bəyə yaslamaq istəyir. Nə qədər güclü olsun, məndə bu belədir, yalan deyə bilmərəm. Ona görə kişidə kişi xarakteri olmalıdır ki, sən beyni yaslayanda görə biləsək ki, kişidir. Bilirsiniz necədir? O, insanın necə ki, deyirlər ki, gözəlliklə daxil bir-birini üstələyəndə daha ortaya yaxşı bir şey çıxır da. Amma kişilərdə də bu olmalıdır da, yəni onun sambalı. Ay, ağır olmaq o demək deyil, gülmürəm, danışmıram, zarafat eləmirəm. Yox, yerini ümumiyyətlə insanlara aiddir. Hər bir şeydə bu kainat, bu dünya balans üzərində qurulur. Və hər şeydə o balansı, tarazlığı qorumaq lazımdır. Həddini aşdınsa, yox, deyəcəm, həddindən artıq çox sevərsən, həddindən artıq çox dəyər verərsən, həddindən artıq çox birinə, nə bilim, güvənərsən, bir gün bu həddindən çoxlar səni həddindən çox acı çəkdirəcək. Ona görə də hər şeydə istəyir qadın olsun, istəyir kişi olsun, o balansı istəyirsən zarafat elə həddivi aşma, sev həddivi aşma. Münasibətdə də, işində də, kolleqalarında da, çevrəndə də, hər yerdə o tarazlığı qorusan, sənin həyatında heç bir problem olmayacaq. Qadında nə olsa yaxşıdır? Gözəl sima, gözəl bəxt. Belə deyək də, bəzən deyirlər ki, gözəl olmayım, deyib, bəxtim olsun məsələsidir. Gözəl xanımlar bilirlər ki, gözəldirlər və onlar seçici olurlar artıq. Güclü xanım bilib güclüdür, yenə də seçicidir ki, güclü birini istəyir yanında. Bəxtə gəlincə, mən həmişə dediyim bir söz var, hər bir insan öz həyatının yaradıcısıdır. İstəyirsən gözəl ol, istəyirsən çirkin ol, mən dedim, baxımsız. Ola bilər insanın belə deyək, xarici siması çox gözəldir, daxili çox çirkindir. Ola bilər. Amma yəni hər bir istəyir kişi olsun, qadın olsun, baxımlı olmağa məcburdur bu cəmiyyətin içindədirsə. Çünki ünsiyyətə girdiyi çevrəsi varsa, məcburdur özünə baxımlı olmağa. Amma o məsələyə gəlincə, bəxt məsələsinə gəlincə, sən burada nə düşünürsənsə, özünü uşaq vaxtından ta necə arzuların varsa, əgər sənin ancaq iş karyerini qurursansa, heç vaxt ailəvi fikirləşməmişsənsə, demək ki, sənin ailən də olmayacaq. Və əgərləri ailəvi düşünürsənsə, niyə deyirlər birini əldə edəndə birini eləmirlər və yaxud uğura çatmaq üçün qurban verməlisən falan. Yox, əzizim, sən əgərləri o tarazlığı saxlaya bilsən, ailə də gözəldir, iş də gözəldir. Ona görə biz özümüz öz həyatımızın qurucusuyuq. Bizə verilib həyat, ən önəmli şüur verilib, get həyatını qur, yaşa. Bizə qalan ancaq odur ki, ora gözəl informasiya yükləmək. Samirə xanım, sonuncu sualımda sizə ulaşmaq istəyirəm. Bizim verilişimizdə nəyi bəyənmədiniz və nəyi əlavə etmək istəyirdiniz? Yox, əslində belə bəyənmədiyim bir şey olmadı. Hər şey yaxşıdır. Əslində, amma deyənəm, nəyisə bəyənməsəm, çox yaxşıdır. Təşəkkür edirəm. Sağ olun. Rahatdır. Samirə xanım, izləyicilərimizin nə hədiyə gətirmişsiniz? Bəs deyirdi, son sualda. Hədiyəm bugünkü gün, belə deyək də, psixologiya sahəsində güvənlə deyə bilərəm ki, sözünü demiş psixologlardan biriyəm və davam edirəm hələ ki. Hədiyəm ola bilər ki, bugünkü gün mənim seansıma düşmək istəyənlərin sayısı çoxdur, amma nə yazıq ki, mən təkəm. Onlar çoxdur və şikayət edirlər, bəzən müraciət edirlər ki, havai seanslar falan. Və bugün artıq belə deyəcəm, doğru dildə desək, bahalı psixologlar sırasındayım. Mən hamıya, əgər havai hamını qəbul eləsəm, bəs mən nəyə yaşayacam, nə yiyib, nə içəcəm. Amma olur, endirimlərim olur, kampaniyalar keçir, olur ki, şəhid ailələrindən, qazilərdən, məsələ ki, olur, qəbul edirəm havayı, seçirəm özüm, baxıram, həqiqətən imkanı olmayan gənclər, əsasən onlara o özgüvən lazım olduğuna görə, seçirəm, onlara əsasən havayı edirəm. Amma bugün də sizin verilişinizə hər halda bir seans hədiyə eləməyə hazıram. Təşəkkür edirəm. Bəs hansısa ola cavab verməlidirlər ki, belə bir gözəl hədiyəni əldə etsinlər? Formalaşmış hər bir insanın nəyi olmalıdır? Aha, maraqlıdır.
Çox təşəkkür edirəm sizə, Sandra xanım. Təşəkkür edirəm. Dəvətinizi buyurub təşrif buyurduğunuza görə, bizi və kollektivimizi sevindirdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Çox xoş oldu bizə sizi belə daha yaxından görmək və belə bir gözəl söhbətdə iştirak etməyim üçün. Mən də təşəkkürümü bildirirəm. Əgər belə deyək, bir şeylər ötürə bildimsə, müsbət bir enerjimi deyim və yaxud da hər hansı bir sözümlə kiməsə bir yardımcı ola bildimsə, nə gözəl mənə. Çox sağ olun. Dəyərli dostlarım, bizdən bugünlük bu qədər. Növbəti verilişlərimizdə görüşmək ümidi ilə sağ olun. Dəyərli dostlarım, geyimimizə görə Despina Butika təşəkkürümüzü bildirdik. Ünvan və əlaqə nömrəsi aşağıda qeyd olunub. Saç və makyajıma görə isə Feyzli Studiyanın kollektivinə dərin təşəkkürümü bildirirəm. Əlaqə nömrəsi aşağıda qeyd olunub.